Bu dəfəki verilişimizdə elə bir məkan haqqında danışırıq ki, təkcə Azərbaycan üçün deyil, bütün bəşər tarixi üçün xüsusi əhəmiyyət daşıyır. Bugünkü səyahətimiz bizi Qobustan rayonunun Mərəzə qəsəbəsinə min illərdir sirrini qoruyan Diri Baba türbəsinə gətirib. Diri Baba həm xalq inancının, həm sufi irfanının, həm də qədim türklərin ölməzlik anlayışının simvolu sayılan nadir ziyarətgahlardandır. Bu məkanın tikintisinin bir qayanın içindən çıxması, sanki torpaq və göyün birləşmə nöqtəsi olması onun haqqında dolaşan sirlərin təsadüf olmadığını göstərir. Bilirsiniz ki, dünyanın 9 ölkəsində Əshab-ı Kəhf mağaraları mövcuddur. Naxçıvanda, Türkiyənin 3 bölgəsində, Suriyada, Çində, İordaniyada və digər ölkələrdə olması iddia edilir. Hər ölkə öz ərazisindəki mağaranı həmin mağara budur deyə təqdim edir. Ancaq ən mühüm sual hələ də açıq qalır. Bunların hansı orijinaldır? Yoxsa hamısı bir şəcərənin müxtəlif qollarıdır? Son illərdə tədqiqatçıların diqqətini çəkən maraqlı bir nəzəriyyə var. Əshab-ı Kəhf mağaralarından biri başlanğıc nöqtəsidir. Digərləri isə onun enerji xəritəsi üzrə yaranmış şəcərəvi davamlarıdır. Bu fikir ilk dəfə Azərbaycan Milli Elmlər Akademiyasının fəlsəfə doktoru Şakir Qabısanlı tərəfindən irəli sürülüb və çox ciddi rezonans doğurub. Bu nəzəriyyə deyir ki, bəzi ziyarətgahlar məkan kodudur, bəziləri enerji davamıdır, bəziləri isə tarixi izlərin köç yoludur. Bu isə Azərbaycan torpaqlarının qədim mədəniyyət xəritəsində nə qədər önəmli bir yer tutduğunu bir daha təsdiq edir. Və indi bütün bu sualları cavablandıracaq tədqiqatçılarımıza sözü verək. İlk öncə Kəhf surəsinin 17-ci ayəsinin coğrafi baxımdan maraqlı məqamlarını Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafi Ekologiya kafedrasının müdiri professor Şövqü Göyçaylı bizimlə bölüşür. Salam Şövqü müəllim. Salam. Şövqü müəllim, biz sirli kodlar verilişi ilə növbəti yaradıcılıq fəaliyyəti keçiririk. Demək, çöl səyahəti. Ona görə də Azərbaycanın görkəmli alimi kimi, professoru, prezident təqaüdçüsü kimi biz sizi nəzərdə tutduq və bizim verilişlərimizdə siz aktiv iştirak edən bir görkəmli alimsiniz. Demək, burada bizim məqsədimiz 3 kəşfə hərəkət etməkdir. Azərbaycan tarixi ilə bağlı, tarixi qaynaqları ilə bağlı. Bunlardan birincisi Quranda olan Əshab-ı Kəhf, Kəhf surəsidir. Və bu surədə coğrafiya bağlı məsələlər var. Ona görə də biz sizə bir görkəmli alim kimi müraciət edirik. Sual belədir. Azərbaycan, orada yazılıb ki, 17-ci ayədə göstərilir ki, bu hadisə ekvator xəttinin şimal en dairəsidir. İndi burada bir sual da olur. Şövqü müəllim, bir coğrafiyşünas kimi Azərbaycan ekvator xəttinin şimal en dairəsinə düşürmü? Bəli, düşür. Az da olsa coğrafiyadan, yer kürəsinin istiqamətlərindən, coğrafi mövqeyindən və s. asıl olaraq bu sahədə məlumata olan adam əlbəttə bilir ki, Azərbaycan yer kürəsinin ekvatordan şimala istiqamətdə yerləşir. Mülayim zonada yerləşir. Çox gözəl, çox əla. İkinci ayədə, 18-ci ayədə göstərir ki, mağaranın ağzı cənuba baxır. Biz indi siz gedə bilmirsiniz, səhhətiniz imkan vermir, biz sizi aparmaq istəyirdik və orada bir alim kimi, görkəmli alim kimi göstərəsiniz. Biz bilirik, biz yəni bunu müəyyənləşdirmişik. Bəli, Qabustandakı mağara, Diri Baba məqbərəsindəki mağara cənuba baxır. Bəli, şübhəsiz. Bunlar təsdiq edir ki, bunlar nəyi təsdiq edir? Bunlar 9, bəzi məlumatlara görə 9 ölkədə, məlumatlara görə 30 ölkədə, hətta Meksikaya qədər bu Əshab-ı Kəhfin şəcərəsi var. Təbii ki, bu iki sual
əksəriyyət demək ocaqları, ölkələrdə olan ocaqlar sıradan çıxardacaq. Yəni hamısı cənuba baxa bilməz, hamısı da ekvator xəttinin şimali hissəsində ola bilməz. Bu isə Azərbaycan tarixi üçün böyük bir addım olacaq, böyük bir töhfə olacaq. Bunun arxasınca gedirik. Sizin tədqiqatınızın, sizin müddalarınızın əsası coğrafiyaya bağlanır ilk növbədə. Və bu tamamilə düz fikirdir. Və coğrafi mövqe dəyişməzdir. Bəli, bəli. Heç bir tarixi mərhələlərdə mövqe dəyişmir. Yerin ümumi qanuna uyğunluğu var. Yerin paralelləri, meridianları var. Həmən nöqtələr tarixən min illərlə, yüz illərlə dəyişməz olaraq öz yerində durur və bir sıra tədqiqatlarda düzdür, onun istiqaməti bu və ya digər dərəcədə təhrif oluna bilir, amma siz tamamilə düzgün mövqeydəsiniz. Ümumiyyətlə sizin tədqiqatlarınız əsasında mən onu deyim ki, bu tədqiqatlar yazıdan əvvəlki dövrü əhatə eləyir. Ona görə də təbii amillər, təbii faktlar burada, informasiyalar xüsusi əhəmiyyət təşkil edir. Çox gözəl. Bir də Şövqü müəllim, biz istinad edirik müqəddəs kitablara. Bu barədə nə deyə bilərsiniz? Müqəddəs kitablar çox zəngin informasiya mənbəyidir. Xüsusilə yer kürəsinə, günəş sisteminə aid verilən icmallarda bu məsələlər deyim sizə ki, bir çox yazılardan önəmli olan dünyəvi, coğrafi mühitlə bağlı ideyalar xüsusi əhəmiyyət kəsb edir. Ümumiyyətlə təbiətlə bağlı bizim tarixən yaranmış informasiyalarımız coğrafi determinizm adı altında uzun illər var olub, yaşayıb, ona istinad ediblər. Fəqət müəyyən dövrdə coğrafi indeterminizm ideyası ona qarşı çıxıb və ona görə də coğrafi materializmə biraz başqa cür baxıblar. Amma bugün coğrafi materializm dünyanın yaranması, insanın yaranması, canlı aləmin yaranması haqqında qanuna uyğunluqları məhz coğrafi determinizm qanunları, nəzəriyyələri əsasında təsdiq edir. Biz ona yenidən qayıtmağımız tamamilə qanuna uyğundur. Və mən sizə uğurlar diləyirəm. Bunun nəticəsi çox yaxşı informasiyalardan nəticələnəcəkdir. O ki, qaldı bizim müqəddəs kitablarımıza. Biz bəzən müqəddəs kitablardan söhbət gedəndə onu biz tariximizi, keçmiş dövrü öyrənən mənbə kimi qiymətləndirirdik. Amma mən onu deyim ki, bugünkü tədqiqatlarımızda da o kitabların böyük elmi informasiya əsası var, bazası var, informasiya bazası var. Bir daha sizə müvəffəqiyyətlər arzu edirəm. Bu çətin yolda uğurlar diləyirəm. Eyni zamanda bunu əlavə etmək istərdim. Dünyanın təkamül proseslərinin təzahür etdiyi dünyəvi zonalardan biri bax bu tədqiqat zonasıdır. Qafqazdır, Xəzərdir, Qobustandır və bununla bağlı olan ərazilərdə çoxlu informasiya bazası yerləşir. İndiyə qədər olan biliklərimizi bu sahədə daha da zənginləşdirəcəkdir sizin tədqiqatınız. Əraziniz Bəli.
informasiya cəhətdən çox energetik məzmuna malikdir. Əlavə informasiyalar da hətta ala biləcəksiniz. Mən buna heç şübhə eləmirəm. Çox sağ ol. Əfsələddin Xəqaninin Əshab-ı Kəhf haqqında yazdığı dərin mənalı bir beytinə toxunmaq istəyirəm. Şair belə deyir: "Qoysan ayağını əgər səfadan kənar, Əshab-ı Kəhf o dəm Şamda biqərar olar." Bəs görəsən beytlərdə adı keçən Şam haradadır? Bir çoxları onu Suriya ilə əlaqələndirə bilər. Lakin tarixi araşdırmalar Şam toponiminin əslində Azərbaycana məxsus olduğunu, qədim atəşpərəstlərin və günəşə sitayiş edənlərin məskəni olduğunu göstərir. Elə buna görə də Suriya Şamı deyil, Azərbaycan Şamını təsdiq etmək üçün Diri Babanın tədqiqatına yollanırıq. Diri Baba haqqında, Diri Baba nəinki Azərbaycanın, dünyanın ən möhtəşəm abidələrindən biridir, dini abidələrindən biridir. Diri Baba haqqında çox mülahizələr var, lakin bunlar subyektiv baxışlardan kənara çıxmır. Yəni şəxsi mülahizələr əsasında qurulub, yəni bunun elmi əsasları çox zəifdir deyilənlərin. Amma bugün biz tamam fərqli yanaşma üsulu ilə Diri Baba haqqında Quran ayələrində 7-8 ayə oturub, surə oturub, Kəhf surəsində, Kəhf surəsi ayələri ilə biz bunu açacaq və tarixi qaynaqlara bağlayacaq, lazımı sənədlərlə, sübutlarla göstərəcək və sübut edəcək ki, Diri Baba Azərbaycanın, nəinki Azərbaycan, dünyanın ən qədim abidələrindən biridir. Baxmayaraq 1401-ci ildə Şirvanşah hökmdarı möhtəşəm İbrahim Şah tərəfindən tikilib. Nə üçün tikilib? Bu qayanın dibində, bu çöllükdə. Nə üçün tikilib? Nə əsasla tikilib? Bu haqda fikirlər bəsitdir. Biz isə bunu əsaslandıracaq. Burada qeyri-adi möcüzəli fikirlər oturub. Qeyri-adi maddi sübutlar oturub. Biz bu sübutları ayələr üzrə açacaq. Şakir, biz Diri Babanın yaşını eradan əvvələ, yəni... Onları mən gedişatda sübut eləyəcəm. Hələ burada böyük məsələlər açılacaq. Biz onu yavaş-yavaş bir-bir ayələr üzrə, siz dedikləriniz hamısı öz reallığını tapacaq, əksini tapacaq. Ona görə də birinci başlayaq Kəhf surəsindən. Nə deməkdir Kəhf surəsi? Kəhf mağara deməkdir. Əshab-ı Kəhf, əshab-ı əsillər deməkdir. Yəni peyğəmbərlər nəzərdə tutulur. Mağarada, mağara. Demək mağarada yatanlardan söhbət gedir. Söhbət gedir. İndi dünyanın bəzi məlumatlara görə 9 ölkəsində Əshab-ı Kəhf var. Bəzi məlumatlara görə 30 ölkəsində, Meksikaya qədər gedir bu. Necə başa düşək bu? 9 və yaxud 30 ölkədə Əshab-ı Kəhf var. Onda belə bir sual da olur. Bunun orijinalı hansıdır? Mənbəyə. Bu sual mənbəyə qoyulmayıb. Heç kim də buna diqqət yetirməyib ki, bu 9 ölkəni biz necə başa düşürük? Hamı deyir ki, məndədir. Onda sübut üçün bunun birində yatıblar da, 9'unda yatmayıblar ki. Bu 9'luğa açaq görək, 9'luğun içində hansında yatıblar. Biz o məqsədlə gəlmişik və sübut eləyəcək ki, burada yatıblar olar. Dəqiq, punktualni sübutlarla, maddi sübutlarla, mənəvi sübutlarla biz bunları açacaq. Ona görə birinci başlayırıq Kəhf surəsi ayə 17-dən. Ayə 17. Diqqət yetirin. Və mağaraları ekvator xəttinin şimalında, mağaraların ağzı isə cənub qütbünə tərəf olduğu üçün günəş çıxıb yuxarı qalxmağa başlayan zaman onların mağaralarından, onun önündən sağ tərəfə meyl edən və şüasını mağaraya saçan batanda, şüasını mağaraya saçan batanda isə şüasını onların sol tərəfdən kəsərək əyilən görərsən. Və onlar həmin mağaraların geniş bir yerində idilər. Kəhf surəsi 17. Geniş bir yerində idilər. Bu Allahın nişanə və möcüzələrindəndir.
Demek biz Allah'ın nişane ve möcüzelerini açmalıyıq. Ki bunlar doğrudan da sübut eləməliyik ki, bax sağ tərəfə çıxanda bu tərəfə əyiliblər, sol tərəfə çıxanda birinci aya ilə mağara. Şimal, mən coğrafşünaslarla söhbət elədim. Xüsusilə coğrafiya elminin ağsaqqallarından biri olan Şövqi Göyçayski ilə söhbət apardım. Başqa coğrafyaçılarla Azərbaycan şimal ekvator xəttinin şimal dairəsinə düşürmü? Bəli, onlar təsdiq elədi ki, Azərbaycan şimal ekvator xəttinin şimal en dairəsinə düşür. Onda sual olunur ki, Azərbaycanın şimali en dairəsi haradır? Təbii ki, Quba, Xızı, Dərbəndə qədər. Bu şimali en dairəsidir. Gəlir Azərbaycana çıxır. Şimali en dairəsi. Demək bunlar, bu hadisələr burada, burayla Quba arasında gedir. Hadisələr. Misal üçün burada göstərir, əvvələ çıxaq, biz yerində mağarada göstərək birinci ayəni əyani şəkildə. Getdik. Peyğəmbərlərin yatdığı mağaraya doğru hərəkət edirik, gedirik. 17-ci ayəyə əsasən gedirik. On 17-ci ayə bizə məlum edir ki, mağaranın ağzı cənuba baxır. Buyurun. Bəli, bu mağaranın ağzı cənuba baxır. Demək, birinci ayə öz tamlığını və təsdiqini burada tapır. İndi 9 və yaxud 30 ölkədə olan mağaraların ağzı hara baxır? Burada 9-sa 5-i 6-sı sıradan çıxacaq. Yəni, orijinal deyil. Sadəcə bunlar şəcərədir. 9 ölkədə, məsələn, İordaniyada var, Suriyada var, Türkiyədə var. Yəni, bunlar şəcərədir. Gedən nəsillər o dövrdə öz ocaqlarını özləri ilə aparıblar. Və özlərinə məxsus o şəraitə uyğun ocaqlarını yaranırlar. Bunu belə başa düşmək lazımdır. Bunun orijinalı isə burada öz təsdiqini göstərir. Əvvəl şimali en dairəsi və mağaranın ağzı cənuba baxır. Bəli, bu fakt öz faktlığını göstərir və bizim dediklərimizi tam təsdiq edir. Mağara budur. 300 il əsillər, peyğəmbərlər bax burada yatıb. Buna mağara yox, ev demək olar. Baxın, nə gözəl füsunkar bir. Onlar bax o dibdə yatıblar. Dib tərəfdə yatıblar. Demək, burada indi 18-ci ayəyə baxaq. Və gözləri açıq olduğu üçün onları oyaq sanardır. Onlar gözü açıq yatırlar. Halbuki yatmışdılar. Və geyim və bədənlərin çürüməməsi üçün onları yatdıqları halda sağ tərəfə döndərirdik. Onların iti hər iki pəncərəsini mağaranın kandarına, kənarına uzatmışdı. İtin adı Qitmirdi. Onların itinin adı Qitmirdi. Qitmir it pəncəsini bura qoyub. Burada yatıb. Ora çıxan adam, hər adam çıxa bilməz. Ora çıxan adam iti görən kimi qaçmalıdır. Daha onları görə bilməz. Gör necə təsvir olunur hadisə. Demək, hər iki pəncəsini mağaranın kandarına, kənarına qoyur. Əgər onlardan xəbəri olsaydı və bu səhnəni yaxından görsəydin, şübhəsiz qaçaraq onlara arxa çevirərdin. Demək, bunlar iti görən kimi qaçırlar. Bura çıxmaq qeyri-mümkündür. O vaxt eylənir, misal üçün 50-ci illərdə bura bütöv cəngəllik olub. Cır meyvələr, itburnu kolları, hətta yerli adamlar deyirdi ki, biz aşağı düşəndə əylə-əylə
cəngəlliyin içərisində düşürdük. Bura tamamilə bitkilərlə örtük olub. Aşağıda gördüyünüz kimi bura qədər örtük olub. Yəni tam gözdən uzaq bir yer olub. Və göstərir ki, qaçacaq. Demək, it qitmir burada uzanıb. Baba ayaqlarını bura qoyub. Orada hər adam çıxa bilməz. Çıxan adam görüb qaçacaq iti. Arxanı görməyəcək. Sonra ayədən görünür ki, mağara elə formada olmuşdur ki, hündür yerdə. Gendən iti görmək olmur. Əgər mağaranın girəcəyi aşağıda olsa, təbii ki, iti gendən görmək olar. Deməli, mağara yazdığımız kimi hündür yerdə olmalıdır. Amma o birisi mağaralar elə deyək. Yəni, bu təsvirlər orada yoxdur. Diri Baba məqbərəsinin sol tərəfində olan, üzü cənub tərəfi olan mağara ilə üst-üstə düşür. Həqiqətən ora qalxsan, dırmaçdan təbii ki, qəflətən itlə üzə gələcəksən və heyrətamiz səhnədən qorxaraq çaşqın qaçacaqsan. Bu ayə 18. 2 ayə artıq burada öz təsdiqini tapdı. Demək, buradan günəş şərqdən çıxanda şüalarını bura tökür, bunlar sağ tərəfə çevrilir. Günəş batanda isə sol tərəfə çevrilir. Bunlar Quranda təsvir olunur. Və burada tamamilə aydın şəkildə görülür ki, bəli, günəş oradan çıxır, bura şüasını düşür, Allah Teala onları özü çevirir. Amma onlar yatmış halda olurlar. Getdi. Beləliklə, ayənin ikinci hissəsi, bu hadisədən qane olmayan müşriklər dedilər, onların cəsədləri üzərində bina tikək, bir bina tikək. Cəsədlər üstündə. Demək, cəsədlər hansısa mağaranın yanındadır, altındadır, buradadır. Üzərində bir bina tikək və başlayın. Onlardan Rəbbi daha yaxşı xəbərdardır. Amma möminlər, yəni onların işi birləşin barəsində qalib gələnlər dedilər, biz onların əbədi yadigarı olmaq üçün cəsədləri üzərində bir məscid tikək. Bəli, bu məscidi Diri Baba türbəsini İbrahim Şah tikdirib. Şirvanşah hökümdarı 1401-ci ildə. Onda mən sual qaldırıram. Müşriklər kimdir, müdriklər kimdir? Müdriklər İbrahim və onun tərəfdarlarıdır. Müşriklər isə onun tərəfdarları ola bilməz. Ona görə də onlar öz evlərini tikiblər, qoy tiksünlər. Ancaq məsələ burasındadır ki, məbəd tikilib cəsədlər üstündə. Demək, cəsədlər Diri Babanın altındadır. O məqbərə də ona görə bu qayalıqda tikilib ki, cəsədlər üstündə tikilib. Bundan heç kimin xəbəri yoxdur. Amma Quran ayələri öz təsdiqini verir ki, cəsədlər buradadır. Diri Babanın altındadır. Demək, ayədən məlum olur ki, olan məqbərə Şirvanşahlar hökümdarı İbrahim xan tərəfindən 1402-ci ildə demək, bu məqbərənin icrası xüsusi müşavirədən doğulmuşdur. Xüsusi müşavirə. Məqbərə maraqlıdır ki, mağaranın yanında qayaların arasında yerin dibindən bünövrəsi qoyulmaqla qaya boyunca 2 mərtəbədən ibarət tikilmişdir. Sual olunur, əgər Əshab-ı Kəhf zamanında məlum hansısa dövrün dövlət xadimi başda olmaqla dövlət tərəfindən qiymətləndirilir, digər bir abidəni təbii ki, keçmiş dövrlər nəzərdə tutulur, tikib dünyaya bəxş etmişdirlərmi? Əlbəttə yox. Yəni, başqaları tikmişdirmi? Əlbəttə yox, müşavirə nəticəsində. Bu 2 ayəni izah etdim. 2 ayə demək, mən də tədqiqatçıyam, adi tədqiqatçı yox, 15 kitab müəllifiyəm, 6000 səhifəlik və 5 institutunda qalibiyəm, elmi şurasının, müxtəlif mövzularda. Mövzularımdan da biri budur. Yəni, mən öz tədqiqatlarımda yanılmıram, dərinliklərinə gedirəm və ideoloji sübutları, tənliklərlə öz fikrimi sübut eləyirəm. Bir indi mən Diri Baba haqqında məlumat verim ki, bu ad hardan götürülüb, bu ad niyə Diri Baba adlanır? Demək, Şimal En dairəsi dedik ki,
Quba tərəfdir. Bunların rəhbəri Xızır olub. Nizami Gəncəvinin İskəndərnamə əsərində, Əfsələddin Xəqaninin əsərində bunlardan ikisinin adı çəkilir. Birinin adı Xızırdır, digərinin adı İlyasdır. Məsələ burasında ki, Dədə Qorqud dastanında da bura işarə verilir. Dədə Qorqud dastanında da bura işarə verilir. Misal üçün deyir ki, qışda da, yazda da buzu əriməyən qazılıq dağı. Qışda da, yazda da buzu əriməyən qazılıq dağı. Əvvələ qazılıq deyil, Bartolt bunu səhv verib. Qazıl Həccət dağıdır, Arzu Dilək dağı, bu Baba dağıdır. Qışda da, yazda da buzu ərimir. Xızır gəlib yaramı sarıdı. Dərsə xanın oğlunun yarasını sarıdı. Dedi, ana sütü dağ çiçəyi. Sənin yarava məlhəmdir, bu yaradan sənə ölüm yoxdur. Burada Xızırın adı çəkilir. İkincisi, Qazan xan Burla xatunun dalıcan gələndə, burada qeyd edir ki, Aladağın qopusun keçdim. Erquru yatan Aladağı keçdim. Aladağ Diri Babanın yuxarısıdır. Aladağ Diri Babanın yuxarı hissəsindədir. Ala bəxşeyiş deməkdir. Ala müqəddəs deməkdir. Məsələn, xalq mahnısında deyir ki, ay ala göz yarım, ahu ceyranım. Ala göz səmanın gözü günəşdir, müqəddəs. Ay ala, həm də yüksəklikdə, hündürlükdədir. Ahu ceyranım isə həməl bürcüdür. Ateşpərəstlik dövrünə bağlanır bunlar hamısı. O dövrün deyir, ər quru yatan Aladağ, ər burada işarədir. Yəni quru yerdə yatan. Ər quru yatan, quru yerdə yatan, peyğəmbərlər yatan Aladağı keçdim. Qazan xan deyir, Dədə Qorqud dastanında. Bu dastanda bura işarə verilir. Demək, bunlar əsasən qaçıblar Siyəzən tərəfdə. 5 barmaq. Burada Diri Baba gedirik. Dirini biz necə başa düşək? Qurbani dastanında Qurbani deyir ki, vətənim diridir. Yəni qədimdir. Kəndim Qaradağ, Qaradağdan Qarabağa gedirəm. Qaradağ Sovna Oruz xanəgahıdır. Hamısı Qabıstanı vurğulayır. Qabıstanda göstərilir əyani şəkildə. Demək, diri burada həm qədim gedir, dir qədim deməkdir. Qədim farslara görə, ateşpərəstlərə görə. Ərəb fars lüğəsində də dir qədim gedir. Diri isə canlı gedir. Yəni ölməyən, əbədi yaşar mənasında gedir. Amma o tərəfdə isə Siyəzən, Xıdır zində gedir. Zində də əbədi ölməyən deməkdir. Zində əbədi ölməyən. Xıdır xidmətkarlar, yəni peyğəmbərlərdir. Bunlar oradan qaçıblar bura. Dəqiyanus, o dövrün hökümdarı Dəqiyanus, mən Yanus sözünə şübhə eləyirəm, Dəqiyunisdir bu. Hərf səhvi gedib, nə olsun, Quran tərcüməsində Yanus sözü yoxdur. Hətta başqa dastanda mən başqa da rast gəlmişəm. Söhbət ondan getmir. Onların qorxusundan bütpərəstlilər, onlar bütpərəst idi. Bunlar təkallahlığı təbliğ etdiyi üçün təqiblərə məruz gəlirlər. Və oradan qaçıblar. Allahdan dilək istəyiblər ki, bizi gizlət. Allah Teala da bu müharanı onlara istiqamət verir və onlar burada gəlirlər, 300 il yuxuya gedirlər. 300 il yuxuya gedirlər. Məsələ burasıdadır ki, Türkiyədə də Zində adı ilə Əshab Kəhf var. Fikir verirsiniz, Zində adı ilə Əshab Kəhf var. Bəs bu necə olur, misal üçün, bu 9 ölkənin orijinalı buradadır. Təbii ki, buradadır. Amma bəs bu 9 ölkədə necə başa düşək? Bəli, o dövrdə gedənlər öz ocaqlarını, müqəddəsliklərini özləri ilə aparırdılar. Bu, birinci özək Naxçıvandadır. Yəni, bunun birinci şəzərəsi Naxçıvandadır. Naxçıvanda olmasını isə Yahudi polkovnik, hərbçi Minorski məlumat verir. Onun məlumatlarında Naxçıvan verilir. Bəli, Naxçıvan birinci şəcərədir. Naxçıvandan sağa və sol tərəfə yayılıb
930 ölkə buradan gedib. Bax belə. Nöqtə Naxçıvandır. Yayılma nöqtəsi Naxçıvandır. Amma fundament isə buradır. İndi bu o birisi ayələrlə biz bunları sübut eləyəcək. Demək, bunların rəhbəri olub Xızır. Xızır nə deməkdir? Xızı nə deməkdir? Xızır oyanan, oyadan mənasında. Yəni namaz. İlk dəfə namazı bunlar qılıblar. Xızırın namazgahı isə iki yerdədir. Biri Qubanın Çiki kəndindədir, girəcəyində. Hətta orada şəfa suyu var. Biri isə Beşbarmaqdadır. Demək, buranın Beşbarmaqla əlaqəsi var. İndi keçək Beşbarmağa. O beş barmaq dögü, barmaq mənasında dögü. Bar, ocaq deməkdir. Peyğəmbər ocağı deməkdir. Mağ, muğ, zərdüşlər deməkdir. Həm də ona bərmək deyirlər. Beş bərmək. Bərmək, bərabər qardaşlığının qısaldılmış formasıdır. Bərabər qardaşlığıdır. Mək isə əks olunan yer. Və bağlandı bunlar bir-birinə. Onlar qaçırıb və burada da sığınacaqlarını tapıblar. 1963-cü ildə Misirin prezidenti Cemal Abdülnasir Azərbaycana gəlir. Azərbaycana gələndə, bəlkə də səhv eləyirəm, bəlkə də düz deyirəm, onun xahişi ilə və səhv etmirəmsə ona pul köçürdüb buranın bərpası üçün. 1963-cü ildə Ənvər Sadat xahiş eləyib Vəlaxundovdan ki, bəs oranın bərpasını xahiş eləyirəm, təmin edin. Və mənim onda 10 yaşım var idi. Biz tez-tez bura gəlirdik uşaq vaxtı oynamağa. Mən gəldim, bura döndüm. Döndüm, gördüm 2 dənə erməni usta işləyir burada. Ermənilər idi ustalar. Mən bunu gördüm. Çörək yeyirdilər. Kartof idi, nə idi, soyutma zat yerdi. Mən uşaq idim, gəldim, dedim ki, siz burada nə edirsiniz? Dedi, remont eləyirik. Bunlar mənə deyirlər. Remont eləyirik. Və remont eləyiblər, yaxşıca buranı xristiyanlaşdırıblar. Məbədi dəyişdiriblər. Biz indi aşağıda o məbədi göstərəcək ki, Diri Baba nə formada olub və nə formaya salıblar. Orada müəyyən əlamətlər olub, o əlamətlər sirilib, amma içərisindəki olduğu kimi də ayələr oturub. İndi ora ərəbşünas lazımdır ki, o ayələri, təbii ki, Quran ayələri də orada, bəlkə də Kəf surəsinin ayələri də oturub orada. İndi bunlar oxunmayıb, oxunmalıdır. Demək, bu hələlik bu qədər burada, yəni mən bunu məlumat verdim, gəldi. İndi gedək növbəti ayələri biz açmağa. Bir dəqiqə. Bir də onu qeyd edeyim ki, burada qeyd eləyəcək. Ayə 22. Tezliklə sənin qövmünün kafirləri deyəcəklər. Onlar 3 nəfərdir. Kafirlər deyir, ha. 4-cüsü itdir. Və deyəcəklər ki, 5 nəfərlərdir. 5 nəfərdir. 6-cısı itlərdir. İtdir. İtləridir. Dəlil olmayan söz. Yəni, bunlar dəqiq deyil. Dəqiq deyil. Mənim Rəbbim onların sayını daha yaxşı bilir. Onların sayını kitab əhlindən və sənin ümmətindən az bir qism istisna olmaqla heç kəs bilmir. Demək, bunu fərdi adamlar bilə bilər və bilib əsaslandırmalıdır. Bunlar neçə nəfərdir? Abbasqulu Başxanovun kitabında 6 nəfər biritdi. Ərəb Fars lüğətində 7 nəfər biritdi. Əfsələddin Xəqaninin əsərlərində mən oxumuşam bunları. Əfsələddin Xəqaninin əsərlərində bir yerdə 3 nəfər biritdi. Bir yerində 6 nəfər biritdi. Demək, dəqiq informasiya verilmir. Mən isə iddia edirəm ki, bunlar 5 nəfərdir. 5 nəfərdir. İndi 5 nəfərin biz əlamətini burada göstərəcək. Aşağıda biz əsaslandıracaq ki, bunlar həqiqətən 5 nəfərdir. Bunların əzəmətli heykəli var. Qabustanda. Dünyanın ən hegemon heykəli olub. Sfinks heykəlindən 1000 illər qabaq. Qabustanda heykəl yaradılıb bu 5 nəfər üçün.
Və orada yazısı var onların. Yazısı var. Demək, bu da təsdiq eləyir ki, hamısı gəlir, toplaşır bura. Fikirlər. İndi əgər əks argument varsa, buyursunlar. Hələ başqa argumentlər əsasən arxadadır. Biz onlara susuq. Hələlik mağara ilə söhbətlərimizi kifayətləndiririk və gedirik Diri Babanın özündə əlamətləri tapmağa. 25 açırıq. Və Əsad Kəf öz mağaralarında yuxuda birbaşa 3 qəməri il qaldılar. 3 qəməri il qaldılar. Və 9 qəməri ildə üstünə artırdılar ki 300 günəş ili oldu. 300 il geldi. Demək, söhbət burada 2 təqvimdən gedir. Biri qədim qəməri, digəri daha qədim təqvimdir. Yəni günəş şəms təqvimi. Açaq bu təqvimlərin mahiyyətini məqsədə çatmaq üçün. Buyurun, hələ heç kim bilmir ki, şəms təqvimi nədir və bu təqvimin maddi sübutları nədir və bu təqvim haradadır? Bu təqvim Qabristandadır. Şəms təqvimi. Göstərirəm sizə. Bax, bu şəms təqvimidir. Çək. Fikir verin. Buna necə eləyim? Eyni şəkildir. Düzdür, görürsən. Yaxşı düşür, baxın diqqətlə. Eyni şəkildir, görürsünüz. Gördünüz? Bu şəms təqvimidir. Şəms təqvimidir. Burada eyni şəkildir, amma kod burada nöqtələrdədir. Tur Heyerdahl, dünya şöhrətli alim, bunu qayıq kimi gördü. Və izah elədi ki, dünyanın ən qədim qayıqları Qabristandadır. Amma bu qayıq deyildi, bu təqvim idi. Bunun təqvimin sirlərini bilmək üçün rəqəmlərin dilini bilmək lazım. Bunların birində 22-dir, birində 21-dir. Bu xəttə. Fikir versiniz, 22-21-dir. Noyabrın 22-si, dekabrın 21-i Mayalıların təqvimi. Dedilər 2012-ci ildə dünyanın sonu da Mayalıların təqvimi. Dekabrın 21-i Mayalıların təqviminin sonudur. Burada göstərir, bu şəms təqvimidir. Noyabrın 22-si, dekabrın 21-i. Burada isə fikir verirsiniz, 10 xət gedir. 10 xət. Birinci dəfə lazım. Bu 10 xət 10 duyğudur. 5 duyğu daxildədir, 5 duyğu xaricdədir. Biz dünyanı bu duyğularla görürük. Və sonda insan öləndə bütün əzalar qəbrə gedir. 10 duyğu ruhla getdi göyə. Gedir ora. Burada aşağıda 4'dür, bu da 4'dür. 2 dənə 4 gedir. Fikir verirsiniz, 4, 4. 2 dənə 4'dür. Birinci 4 doğulmadır, ma ateş xakıbat. Noruz dastanında deyir ki, ma ateş xakıbatdan xəlq olduq. Yəni su, ot, torpaq, gülə. Doğulduq. Aşağıdakı isə göy, yer, insan, çürümə, ahirətdir. Əlamətlərini verir. Fikir verirsiniz, burada tərəzi. Tərəzi. Bu ahirət tərəzisidir. Yəni sən bu dünyada 2 yolu keçəcəksən, xeyr və şər. Sonda bu tərəzidən elə bir tərəzidir ki, indiki elektron tərəzidən 1000 dəfə artıq dəqiqə ölçür. Sənin günahları, xeyirləri. Bu tərəzidən keçəndən sonra 2 qapı açılır, cənnət, cəhənnəm. Bu əlamətlər. Həmin burada ayədə göstərilir, şəms təqvimi verildi. Bu Qabristan qayalarındadır və Qobustan xalçalarındadır. Bax, vermişəm. Qobustan xalçalarında, Mərəzə xalçalarında. Yalnız buradadır. Mən xalça muzeyini gəzmişəm. Mənə dedilər ki, olmaya bilməz və gəzdim, dedilər ki, gördülər, yoxdur. Bu xalça sündüdə toxunub. Sündüdə. Sündü sözünün mənası sün, icad etmə deməkdir. Dibanın qısaldılıb nəqş vuran, bəzək vuran mənasında. Kəndin adına bax. 34 qəbirstanlığı var yerin üstündə, altda Allah bilir nə qədər var.
Bu onun qədimliyini göstərir. Demək, burada göstərdik bunu. Şəms təqdirlirdi. Ayənin biri də açıldı. Və sübut olundu ki, ayə buradadır. Şəms təqvimi buradadır. Digər bir ayədə göstərilir ki, onların nişanəsi olaraq yazılı lövhə var. Yəni, abidədə yazılı lövhə var. Çox maraqlı faktdır və ən güclü argumentlərdən biridir ki, yazılı lövhə. İndi o yazılı lövhəni də biz açırıq. Akademik Arif Salamzadə Diri Baba, Qropsina Diri Baba türbəsini yazıb, tədqiqat əsəri var onun. Demək, Quranda ayə var ki, onların yazılı lövhə nişanəsi var. Abidədə. Mən uşaq vaxtı olanda, sən də Sevilxan görərdin, bu lövhə var idi. Çox təəssüf ki, mənim yadımdan çıxıb qalıb evdə. Bəli, orada qoyulmuşdu, onu sındırdılar. Bu 1948-ci ildə. Bax, onun küfə əlifbası ilə yazılıb. Nöqtələri yoxdur. Heç oxuya da bilmədilər bunu alimlər. Küfə əlifbasıdır. Bu yazılı lövhə var. Burada var idi. Onu malakanlarımı sındırdılar. Bilmirəm. Mən də tələbə edib çıxdım, getdim. Gəldim, gördüm ki, yoxdur. Ziyarətə gələndə. Demək, burada yazılı lövhə. İkinci yazılı lövhə isə abidənin özündədir. Gedək ona baxmağa. Onun sən söyle. o vaxt olmuşdu. 1918-20 il müharibəsində Ermənistanla. Onlar deyilib, orada qəbristanında onların güllə yerləri də var. Nə var? Güllələnməsi. Gəlib orada eləmiş də mağarada. Müharibə vaxtı Ermənistan müharibəsində Şamaha onda güllələnmən yerlər də durub, abidədə də durub oradadır. Onda sındırmışlar daş kitabələri. Orada əl də var idi, xoruz da var idi. Elə mən o yerində əl xoruz harda idi? Orada türbənin başında. Onlar hamısını sındırdılar. İçəridə kitabədən var, kitabda bu son yerə tikiblər, qoyublar. Amma hamısı yox, yarısı da. İndi içəri girəndə görmək olacaq. O xəttlər. Yazı deyil, orada yazı yox. Yəni içəridə bir dənə görünür. Hanı yazı? Gəl bura baxaq. Hani? Quranda ayədə göstərir ki, onların nişanəsi yazılı lövhə var. Bu Diri Babanın ən qədim şəklidir. Ən qədim şəklidir. Yazılı lövhə baba buradadır. Yazılı lövhə. Buradadır, orada var yazısı. Var, göstərəcək real. Yazılı lövhə var. Amma orada silinib. Fikir ver, ikinci mərtəbədə silinib, bilə-bilə siliblər. Görsən, canlı görünür. Baba bax, yazılı lövhə. Yazı ərəb dilində, bu deyil. Hanı yoxdur, silinib. Elə odur, həmən odur da, onu tapıb gətirib. Bəli. Fikir versən, silinib. Demək, bunlar bizimkilər fəxr eləyir ki, Evliya Çələbini demirəm, Dorindi, Aleksandr Dümadı, Radolf'di, Deminski'di burada başını oynaşıblar bu abidələrin. Bax, burada yazılı lövhə var, orada silinib. Hasan silinib, restavrasiyada. Nəzarətsiz. Bütün nişanələr hamısı silinib. Fikir verin, burada sandıqlar var. Fikir verin, sandıqlar var. Görsən, divar boyu sandıqlar olub. Bax, bu deyil. Hamısı aparılıb. Allah bilir içərisində nələr olub. Hamısını aparıblar. Mən həmişə deyirəm, biz fəxr eləyirik ki, filan kəs burada olub, filan kəs. Xeyr, filan kəs bura sabotajçılığa gəlib. Buranı dağıtmağa gəlib. Bunların tarixi silməyə gəliblər. Əsas məsələ odur. Və məlumat verirlər ki, bu şey var. Aydındır. Məlumat verirlər, bu verir, amma içərisində öz işlərini görürlər. İşlərini görürlər. Ona görə də xarici səyyalara, misal üçün mənim bir il bundan qabaq Elçin Əlibəy sizə üst tutub deyirəm. Bir il bundan qabaq səndə Elşad Miri ilə verilişim oldu. Əsaf-Kəf barədə, Cərcis barədə heç də deyilmədi. Elşad Mirinin fikrinə görə Əsaf-Kəf Avropalılar gəlib, burada ziyarət kimi təqdim eləyiblər, burada süni şəkildə. Bu bunun danışığı. Amma gör burada nə böyük həngamələr var.
Gör Əshab-Kəhf nələr açır burada, hansı sirlər açır. Tədqiqatı, jurnalistikanı belə şeylərə yönəltmək lazımdır. Tədqiqatı bilib danışmaq lazımdır, bilməyib danışmaq lazımdır. İndi keçək orada, bu xət budur. Bax, gəl yaxından çək. Baba 2 palasatı. Bax, burada da, baba yazılı lövhə, baba həmin palasatı. Baba burada göstərildiyi var. Dorin aparıb bunları. Həmin lövhəni Dorinin təşəbbüsü ilə demək o orada silinib. Aydın şəkildə də görünür. Burada xoruz şəkli olub, əl şəkli olub. Hamısı silinib. Restavrasiya güya eləyiblər. Restavrasiya. Bu daşlar daşkəsəndən gətirilib. Nərmankətdən. Daşkəsəndən İsa kişi rəhmətlik onları yonub 3 qəpiyə. Bir daşı 3 qəpikdən yonub bura gətiriblər, bulurlar. Həmin daşlar Daşkəsəndən gəlib, Nərmankətdən gəlib, gətiriblər. Orada da bax, mən ermənilərin işləməyin öz gözlərimlə görmüşəm. Hələlik bunlar bu qədər xanımadır. Hörmətli Mehriban xanım, siz qədim dini abidələrə çox qiymət verdiniz. Çox sağ olun, çox iş gördünüz, bərpa elədiniz, yaratdınız. Amma mən sizdən təvəqqə edirdim ki, eşitdiyimə görə bunlar təzədən restavrasiya olacaq. Restavrasiya olunanda diqqət artırılmalıdır. Başı çıxan adamlar bura toplanmalı, bacardıqca itmiş nümunələr bərpa olunsun. Mən sizdən xahiş edirəm. Bütün ziyarətgahlarda saxtalaşdırmalar var. Onlar bərpa olunsun, onda həqiqi tarix üzə çıxacaq. Mədəniyyət Nazirinə dəfələrlə mənim müraciətim olub. Misal üçün, mən dedim ki, Diri Babanın yuxarısı Aladağdır. Aladağ, Ala bəxşeyişdir. Ala yüksəklik deməkdir. Dünyanın ilk dini ayinləri burada keçirilib. Dünyanın ilk dini ayinləri Diri Babanın üstündə keçirilib. Həmin Aladağın ətəyində çıxacaq ora meydandır. Meydandır. Demək, ilk dəfə gəlinlər, bəylə gəlin bura gəliblər, xeyr-dua almaq üçün. İlk bəylə gəlinin dini ocağa gəlməsi buradan başlayır. Mərəzə toponimini sıradan çıxartdılar. Nərmankət toponimini sıradan çıxartdılar. Toponimləri dəhşətdir. Toponimlər də bu abidələr kimi sirli dünyadır. Onlar məhv olub. Onları da bərpa etmək lazımdır. Götürürəm, bu yerlər mərəzədə olub. Mərəzə 3 mənalı sözdür. Birinci məna xəstəlik, ikinci məna patoloji xəstəlik, üçüncü məna nümayiş etdirilən yer. Bu 2 mənanı biliblər, başları çıxıb. Üçüncü mənadan başları çıxmadığı üçün ona diqqət edin. Nümayiş etdirilən yeri buradır. Dini ayinlər burada keçirilir. Sufi dərvişlərin dini ayinlər keçirdiyi yerlərdir bunlar. Deminski deyir ki, 20-ci əsrin əvvəllərində Persilər burada moizələr oxuyurdu. Persilər dərvişlərdir. İndi Farsilər deyirik. Persilər burada moizələr oxuyurdu. Dini ayinlər keçirirdilər. Təmtaraqlı şəkildə. İndi onlar aradan çıxır. Bəli, ona görə də bu dini ayinlərə görə nümayiş etdiyinə bura mərəzə adını alır. Budur mərəzə, müqəddəslik mənasındadır. Özdə mərəzə çox qədimdir. Bu ətrafda arxeoloji qazıntılar aparılsa çox böyük neymətlər çıxacaq. Bu mərəzənin altında bir mərəzə də yatır. Açılır, bağlayırlar. Açılır, bağlayırlar. Qazıntılar zamanı ev tikəndə də açılır yollar. Yeraltı yollar var burada. İndi gələcəyinə təbii ki, bunlar açılacaq. Bu qədər. Bu gördüyünüz ki, otaq var. 1918-ci ildə ermənilər bura hücum eləyəndə divan tutublar burada əhaliyə. Bir neçə qadın körpü uşaqla bura sığınıblar. Bura sığınıblar. Həmin bu otağa. Ermənilər gəlib, bunlar içəridə qısılıblar, oturublar. Qaranlıq olub. Deyir, biz onları görürdük, onlar bizi görmürdü. Görməyib, çıxıb gediblər. Öldürməyiblər. Qadınlar danışıb ki, biz onları görürdük, onlar bizi görmürdü. Bu gözləri bağlanmışdı. Diri Babanın möcüzələrindən biri budur.
olmuş hadisədir. Real hadisədir. Məni körpə olar da 5 yaşım, 6 yaşım. Yadıma gəlir. Burada bizə torpağı qatıb su içirdilər. Şəfa suyu kimi. Mən orada qəbir görmüşdüm. Mən qəbir görmüşüm, indi yoxdur. Yəni, yalandan düzəldiblər də. Zat kimi, yəni elə belə akazi qəbir yoxdur. Ben dedim ki, Kur'an ayələrine göre cəsədlər bunun altındadır. Qayanın dibində. Bəli, kökündədir. Ayə verir ki, cəsədlər üstündə müşriklər ev tikəcək, bunlar məbəd tikəcəklər. Məbədi İbrahim Şah tikdirib. Onlarınki kim tikdirib? İtaliyada kim tikdirib? İtalyan orada, bu şəcərət də çıxıb gedib də burada. Bunu düz anlamaq lazımdır. Orijinal əsabkar budur. Mağara orijinal budur. Nişanı da göstərdik. İtarda yatıb, şuar necə düşür, hamısını göstərdik ayələr üzrə. Amma o ayələrdə, o birisilərdə oturmur axı bu. O ayələr bir-bir açdıqca 30'un 10-15'i birdən silinir. Sıradan çıxarılır. Və bunu sıradan çıxartmaq mümkündür. Çünki ayələr tamamilə burada oturur. Ona görə də bu İbrahim Şah, böyük hökmdar elə belə bura tikdirməyib ki, qayanın dibində. Biz dedik ki, bunun haqqında deyilənlər hamısı fərziyələrdir. Amma mən Quran ayələrinə bir də Şəms təqvimi görürəm. Burada mən göstərirəm ki, yazılı lövhə burada var, burada silinib. Göstərir ki, silinib. Ayədə oturuyorsan, Quran ayələri mənim deyillərimin hamısını təsdiq edir. Daha doğrusu, mən Quran ayələri üzrə öz fikrümün təsdiqini tapıram. Belə çıxaq yuxarı. 2 boynuz aşağıdır, 2 boynuz yuxarıdır. Görsən, ortada romb 4'dür. Mərkəzdə bir xət. Mərkəzdəki xət vahid Allahdır. Dörtlük doğulma, ma, ateş, xalq və bad və göy yer insan çürümə ahirətin əlamətidir. Yəni, birinci boynuz aşağı, xalçalarda bu oturub. Göstərir ki, səndən sonra yenə sənə 2 qapı açılır. Cənnət, cəhənnəm, onun əlaməti, bir əlamət açıldı burada. Yəni, bütün o elementləri mən sərbəst oxuyuram və aça bilərəm, problem yox. Açmışam da. Nə var? Xalq mahnılarında verilən aladağ buradır. Dediyim kimi, Allaha bəxşeyiş mənasında və həm də yüksəklik mənasındadır. Burada oturardılar. Burada dini ayinlər keçirlərdi. Bura meydan olub. Diri Babanın meydanı olub. Turizm Nazirliyindən xahiş eləyərdim ki, buranı aldığı məlumata görə təzədən bərpa etmək istəyirlər. Bərpa edəndə bunu nəzərə almaq lazım. Bağın üstündə onu göstərdiyimdə bu şəkil olub. Bu şəkil olub. Cümləz bu formada olub. Təzədən bərpa vaxtı bunu nəzərə alınsa daha gözəl olar da. Və bu şəkli də canlandırıb oradan asmaq lazımdır ki, görsünlər ki, Diri Baba nə şəkildə olub, Sovet İmperiyası dövründə nə şəklə salınıb. Bunlar göstərilsin ki, bizim dini abidələrimizə güclü müdaxilələr olub. O müdaxilələr indi Turizm Nazirindən xahiş elərdi ki, aradan götürülsün, bərpa olunsun. Azərxalçanın direktoru mərhum Vidadi Muradov demişdi ki, orada sizin kənddə təbii xaç var, dağda. Mən sonra diqqət etirdim və gördüm ki, bəli, təbii xaçdır. 2 dağın arası və xət. Xaçın əlaməti kimi görünür. Bəlkə də təbiət onu bəxş eləyib, mən bilmirəm. Bunu da qeyd etmək mənə gəlir ki, məqbul sayılıb aldı. Mən çox təəssüflü olsun ki, yaddan çıxıb mən lazımı sənədi gətirə bilməmişəm. Amma burada kiçik həcmdə görünür sənəd. Burada gördüyünüz ki, heykəldir. Bu Qabristandadır. Ümmübakı ilə Qabristan arasında. Qışlaqçılar buna 5 qardaş deyir. Amma dini mənbələrdə isə bu 5 kimsə gedir. Həmin 5 kimsə 5 nəfərdir. Bu 5 nəfərin abidəsidir bu. Dünyanın ilk hegemon abidəsidir bu. Qız Qalası hündürlüyündə bir abidədir. Abidədir. Və böyründə çəpər qəbri görünür. Çəpər qəbri. Arif Salamzadə, akademik, özünün Diri Baba türbə əsərində deyir ki,
Diri Baba türbəsi bir nəfər üçün yox, müqəddəslər üçün tikilib. Memar kimi çox aydın görür, düzgün görür və düzgün də qeyd edilir. Demək, Diri Baba türbə adətən bir nəfər üçün olur. Ya müqəddəslər üçün olur, ya da bir nəfərin qəbri üçün. Bir nəfər olanda qəbri olur da. Qəbir olmayanda müqəddəslər üçün tikilib. Bu baxımdan Diri Baba həmin o 5 kimsənin nişanəsidir. İbrahim Şah zamanında 1402-ci ildə bu ecazkar abidəni yadigar edərək bizə bəxş etmişdi. Sağ olun. Və sonda Diri Baba türbəsində yaradılan yüksək şəraitə və tarixi abidələrimizə göstərilən diqqətə görə Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin rəhbərliyinə, eləcə də kompleksin direktoru Yusif Nazim Ərəbsoya dərin təşəkkürümüzü bildiririk.